Xaçmaz Olimpiya İdman Kompleksində mini futbol üzrə Sevinç Kuboku uğrunda Respublika birinciliyinə start verilib. 2007-2008-ci il təvəllüdlü oğlanlar arasında keçirilən yarışda 8 komanda mübarizə aparır. 2 qrup üzrə aparılan birincilik 3 gün davam edəcək. Belə bir yarışlar bizə bir böyük bir uşaqlara təkan verir. Gələcəkdə burada seleksiya üzrə insanlar var. Onlar bu oyunculara baxırlar, uşaqlara baxırlar, regionları gezirlər. Və gələcəkdə bir böyük bizim klublarımızda bunlar oynamaq təmsil edəcəklər və oynamaq ixtiyarları olacaq. Qalib komandalara Gənclər və İdman Nazirliyinin diplom və medalları təqdim olunacaq. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Xaçmaz.